Azərbaycan Milli Karate Federasiyasının birgə dəstəyi ilə Yaguar İdman Klubunun açıq birinciliyi keçirilib. Ümummilli lider Heydər Əliyevin 100 illiyinə əsr olunan yarış uşaq, yeniyetmə və gənclər arasında reallaşıb. Mükafatlar uğrunda 500'e yaxın idmançı mübarizə aparıb. Onlar arasında oğlanlarla yanaşı qızlar da yer alıb. Karateçilər ölkənin müxtəlif bölgələrindən olan 40'a yaxın klubu təmsil ediblər. Çox perspektivli idmançılar, bütün Respublikanın ən güclü idman cəmiyyətləri, idman klubları iştirak edir. Burada hal-hazırda yığma komandanın üzvləri, Dünya Avropa birincilərinin, liqaların qalibləri iştirak edir. Ona görə də yarış çox gərgin mübarizə şəraitində keçir. Yarışın keçilməsində məqsəd yeniyetmə, uşaq yeniyetmə və gənclərin karate idmanına daha da yaxşı yiyələnməsi, onların döyüş təcrübələrinin artırılması, gələcəkdə Dünya və Avropa çempionları yetişdirilməsində Azərbaycan karatesinə dəstək. Nəticələrə gəlincə, oğlanlar arasında Sahil Nurəliyev, Rəsul Qəmbərli, Elmətdin Səlimli, Ələddin Məlikov və Hüseyin Hüseynov çempion olublar. Ağgül Əskərova, Gülay Orucova, Nəzrin Bəkirova, Xədicə Osmanova və Ləman Həsənli isə qızların yarışında baş mükafata yələnib.